Yazıçılar Birliyinə təkcə şairlər üzv olmur. Bunu deyənlər nə qədər savadsızdır. Mənim də kitabım var. Bəhram Bağırzadə şairdir. Bakılılar haqda kitab yazır. O da oranın üzvüdür. Kanal Show xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seycahan Səhərin Səsi verilişində qonaq olarkən deyib. O, Azərbaycan Yazıçılar Birliyinə üzv seçilməsini tənqid edənlərə cavab verib. Müğənni bildirib ki, əməkdar artist Bəhram Bağırzadə də şair deyil, amma Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Sitat. Niyə Bəhram Bağırzadə Yazıçılar Birliyinə üzv seçiləndə etiraz etmədilər? Hamısı qorxudandır. Bilirlər ki, Elza olan yer canlanır. Sitatın sonu.